Molyar kütləsi m qram bölmol olan doymuş bir əsaslı karbon turşusundan alınan monoamin monokarbon turşusunun əmələ gətirdiyi tripeptidin molyar kütləsini hesablayın. Burada karbon turşusunun ümumi formulunu yazmadan konkret bir nümunə üzərində də məsələni əldə etmək mümkündür. Məsələn, nümunə olaraq bir karbon turşusu götürsək, məsələn, sirkə turşusu CH3COOH. Ona uyğun monoamin monokarbon turşusu olacaq CH2NH2COOH. Burada NH2 qrupundakı hidrogenin birini bura keçirsək, ki bu düzgün deyil, görmək üçün bunu eləyək. Hidrogenin birini bura keçirsək, belə bir formaya düşmüş olacaq. Onda biz bu iki maddənin kütləsini asanlıqla müqayisə eləyə bilərik. Yəni bu hissələr eyni olduğuna görə bu maddədəki kütlə artıqlığı NH qədər, yəni 14 və 1, 15 qədər artıq olacaq. Məsələdə verilən kimi artıq bunu M işarə elədiyimizdə bu M plus 15 olmuş olacaq. Tripeptid bu deməkdir ki, 3 amin turşu birləşəsidir. 3 amin turşu bir yerə birləşəndə alınacaq tripeptid və 2 mol su. Burada deməli amin turşular 2 nöqtədən birləşdiyinə görə hər birləşmə nöqtəsindən 1 mol su ayrılmış olacaq. Onda maddə kütləsinin saxlanma qanununa görə bu 3 amin turşunun kütləsinin cəmi tripeptid və suyun kütləsinin cəminə bərabər olmalıdır. Yəni bu M plus 15, M plus 15, M plus 15 tripeptidi işarə eləyək X-dən, suda 2-dən 18, 36. Deməli, 3 vurulsun M plus 15, X plus 36 olacaq. 3M plus 45, X plus 36-dırsa, buradan da X olacaq. 3M plus 9, Y bəndi.